Bu nömrəni mən görmüşəm. Bunda hamı eləyər. Bu sıx-sıx qoymuşsunuz, burada baxmır onsuz. Aralar aralar qoyun, onda görə nəfər baxmayacaq. Cavab versin, ver qardaş. Belə durmaq, mən də belə duraram qardaş. Bu başqa nömrə göstərə bilməsi. Bu nömrə mənəcə çox asan nömrədir. Ha Yusuf müəllim? Nə bilim, elə o da şişir. Ona şişir. Elə onu həm o hamı da otura bilər, həm də uzana bilər. Sizə mən uzanım. Taşdırıram. Uzanım, sinəmdə iki dəqiqə taşıyacam. Ha? Uzanacam o üstündə, sinəmdə iki dəqiqə. Beləsinə uzanmasın yoxsa beləsinə? O zindən. Pəncə cırlar heç arxada verir. Ay zav. Ha? Ay zav. Ha, uzanacaq, yoxsa batacaq? Deşəcək. Deyən qoy hələ ayağımı yoxlayım. Ay zar, eləmə. Ay yox batırı. Ay sən bizə lazımsın, nə qardaş? Gəbilə yoxlayaq. Ha, pencəyi çək. Buna bax, yaxından çəkir. Qardaşa kömək elə görüm. Pencəli batmaz. Batanı deyəcəm ha. Qardaş uzaqdan çək, yaxından çəkmə, deyən görək. Əlmə tut, qəlisən bu tərsini tut. Qoy, gəl. Görün bu batan şeydir. Biraz yuxarıdan qaldırın, deyən. Ay qardaş, buranı batır. Yox, ey, biraz yuxarı qaldıraq. Bu hissə... Ay, sab, belə. Aa, heç nə... Heç nə yox, Allah haqqı heç nə yox. Daş vur üstündə. Hə, vur. Uzaqdan çək, heç nə yoxdur. Yastıq şimdi şeydir, qardaş. Uzaqdan çək, yaxın çəkmə, deyəm. Qəşəng yataram, ey, burada. Üstün batacaq, qardaş. Bunu aralar al, qoyub oturaydın. Deyəm, paltarlısan, deyəm. Oh, ay, nə qəşəkdir. Valla. Uzaqdan çək, qardaş, uzaqdan. Bugündən Zaur pəhlivan çağıracaq cəmat. Valla, Könül xanım, valla yastıq da elə bir ki. Bu nömrəni qəbul eləmirəm, ver əlvi. Ver, bu daşı daşı da vuracaq. Nə var ki buna? Baxdı, pencəyə cırıldı. Bir şey oldu pencəyə? Pencəyə bir şey oldu. Ha, heç elə belə şeydir. Yox qardaş, bu asant nömrədir. Kişinin çıxışına baxacağım. Əsas odur. Bu nədir? Bu, ya, mən bildim ki, bu orada yoxladım. O sahə nəzər lütf uzanacaqdır o. Qardaş, mən də lütf uzanım istəyirsiniz. Yox, lütf uzanım nəsiniz? Uzana bilərim. Sağ ol, müəllim. Lütf uzanım, mən qıranı qır, həmən gündə bünləmə idmanı tərk edirəm. Qardaş, mən uzandım onun üstə. Uzanmağa paltarı var. Siz necə? Paltarı lütf soyun, uzan mənim. Çıxardım. Oh, ona bax. Rəngiz xanım əli üzündə qalır. Burada. O da var ha. Yo, o özlərə minə soyunan deyiləm bu birincisi. Amma mənə nə gəlir o çox asandır valla. Asandır, valla çətin şeydir. Dəmə getmə. Yusuf müəllim, dəmə getmirəm. Sadəcə olaraq, mən bunun üstə uzandım. Mənə heç yorğan kimi bir şey oldu. Yastıq idi elə bir ki. Tək uzanmaq deyil, Zahur bəy. Bilirəm, daş var. Zahur müəllim, uzanmaq şərt deyil. Bəs nədir? Üstündə kubik qırılacaq. Yastıq qoymayacaqsan, qardaş, kubikin üstə, ha? Bənə qoyacaqsan. Lüt bədənə. Nətər lüt bədənə? Lüt bədənə uzanacaq. Qardaş, bu onsuz da yorğan deyil bir ki, yastıq da altında sıx-sıx qoyulub belədir. Onun əsas əhəmiyyət o deyil, əsas budur. Qırılma. Ona, məsələn, bunu atxaq bir yana, burada uzan eyni şey yenə, eyni şeydir. Fərqi yoxdur. Sizin müsbət bir şeyiniz var ki, bunu sındırırsınız. Lab onsuz görsətək problemi. Yaxşı, gəlin, mənim üstünə vuracaqlar, gəlin. Hə. Aa, Allah haqqı yastıqdır. Yani onu size koyma, koy aynen koysunlar, size koysunlar. Uzaktan tek koy, hamısı düştü. Oh ay. Elinizi verin. Yok hey, yani vur, yastığı getirin. Onun üstüne yok kardeş, o batacak. Üstün batacak. Yaş. Yüzre değil mi? Üzme niye? Diyan o. Oh! Buna bak, buna. Kaldırın.